Yəni, birincisi uşaq həddi buluq çağına çatana ursun belə uşağı olsun, bu müsəlman sayılır. Bir gün bir Alman Qurban bayramında görür ki, bütün millət bir-birinə ət paylayır, qucaqlayır, öpüşür, görüşür. Hə, deyir, bu nə mənədir, belə şey mi olar? Deyir, bu İslam dinidir. Hə, deyir, bu nə tər İslam dinidir, burada yəni belə mi olur? Hə, deyir, bə nədir? Hə, deyir, qurban olun, bu dini mənə də öyrədir. Hə, deyir, bir kəlmə-i şəhadət deyir. Bu, la ilahə illallah, Muhammed Rasulullah deyir. Deyir, indi mən də sizdən mi oldum? Deyir, hə. Sabah bunu durğuzurlar ki, ay bala, bə sən müsəlman oldun, sana sünət lazımdır. Hə, deyir, o nə olan şeydir? Deyir, o belə olan şeydir. Hə, bunu sünət eləyirlər. Bir iki ayda yaşlı adamdır, ana bunun ağrısı da kəsir. Bir iki aydan sonra deyirlər, namaz lazımdır. Ay, nə tər, tezcə duraq mı? Yox, hə, dəstə namaz lazımdır. Ay, qüsul lazımdır, hac lazımdır, zəkat lazımdır, zəkat da pul vermək. Deyir, qurban olun, mən bu dindən çıxıram, istəmirəm. Deyir, hə, dindən çıxsan bədbəxt olur, sana mürtəd deyəcəklər. Deyir, qarola desinlər, nə deyirlər desinlər. Deyir, hə, mürtədlərin də başını kəsirlər. Hə, deyir, sizə qurban olun, bu nə tər din idi məni saldınız, girəndə aşağı kəsirlər, çıxanda yuxarı kəsirlər. Bu nə mənə deyir, hə? Bizim hamımız o